Sen, atiyatas zemet igemos receptori gakt. Rotsa arsikolas potlixneba, isini mozraobas itsqeben. Rotsa arsikola itsqeb shushkhuns, qvela matgani ertdroulat sotsqdeba. Rotsa arsikolas qinuli xdeba, kveni receptorebi namdvil siamovnebas ganitsdian. Atiyatas igemos receptori elodeba khelsakrel moments. Arsikola, amerikuli gemo 1905 წლიდან. Pirvelat sakartveloshi arsikola qavis aromatit. Elite Electronics-ში შეიძინეს Samsung Galaxy S9 და S9 Plus-ი და მიიღე საჩუქრად უსადენო დამდენი და Samsung Dex-ი. წლის ყველაზე ცხელი მოვლენა, ზაფხული, მალე. შეიძინეთ კონდიციონერები Elite Electronics-ში 699 ლარიდან. მალე, ზაფხულია. აბაზანის კვირეული გორგიაში შემრევი 13 ლარი და 90 თეთრიდან. საშხაპე სისტემა 59 ლარი და 90 თეთრიდან. გორგია ყველაზე იაფი ჰიპერმარკეტი. Holstein, ღირსეული გულშემატკივრებისთვის. აბაზანის კვირეული გორგიაში კაფელ მეტლახი 11 ლარი და 90 თეთრიდან. გრანიტი 14 ლარი და 90 თეთრიდან. გორგია ყველაზე იაფი ჰიპერმარკეტი. გახდი მეტი ვიდრე მაყურებელი. გაატარე მსოფლიო ჩემპიონატი ლიდერბეთთან ერთად და მოიგე საოცნებო ავტომობილები. ლიდერბეთი, ყოველთვის ლიდერი. აბაზანის კვირეული გორგიაში ხელსაბანი ფეხით 37 ლარი და 90 თეთრიდან. აბაზანის ავეჯი 167 ლარიდან. გორგია ყველაზე იაფი ჰიპერმარკეტი. პირველა საქართველოში ზედაზენის ლუდის და ლიმონათის ერთობლივი გრანდიოზული გათამაშება. შეიძინეთ ზედაზენის ლიმონათის და ლუდის ერთი ორიან ორნახევრიანი ფორმატის შეფუთვები და აღმოაჩინეთ თავსახურში მომენტალური საჩუქრები. თამაშდება 10000 ბოთლი ლუდი ზედაზენი, 10000 ბოთლი ლიმონათი ზედაზენი, 300 ყურსასმენი, 10 LED ტელევიზორი, 20 iPhone X-ი და სუპერპრიზი 10 2018 წლის Toyota Corolla. ზედაზენი, აბარა. აბაზანის კვირეული გორგიაში კუთხის აბაზანა 169 ლარიდან, საშხაპე კაბინა 249 ლარიდან. გორგია ყველაზე იაფი ჰიპერმარკეტი. Liderbert Gaming tarixinda onlayn mühitdə stolüstü oyunlarını Nerd, Seka, Bura, Domino yaradan ilk idi. O idman sahəsində live vəzifələrlə hamısından güclü və birincidir. O spin bura, spin domino və spin poker oyunlarında birinciliyi qoruyur. Liderbet internetdə lider. Kondisioneri 499 ლარიდან. Gorgia ყველაზე იაფი ჰიპერმარკეტი. აზიურ ფაროსანასთან ბრძოლის მიზნით სახელმწიფო კომპლექსურ ღონისძიებებს ახორციელებს და მთელი ქვეყნის მასშტაბით მიმდინარეობს მავნებლის გავრცელების არეალის დადგენა. ხოლო იქ, სადაც ფიქსირდება მავნებლის ზღური რაოდენობა, ტარდება ქიმიური ღონისძიებები. საჯირო ადგილებში ფუნქციონირებს საკოორდინაციო შტაბი და სპეციალურად მობილიზებული ტექნიკა. სახელმწიფოს მიერ მუშავდება სხვადასხვა ტერიტორიები, თუმცა გვახსოვდეს, რომ მიზნის მიღწევისთვის ყველა ჩვენგანის თანამონაწილეობაა საჯირო. წარმატება სახელმწიფოს, ფერმერების და საზოგადოების ერთობლივი ძალისხმევით მიიღწევა. ყველაფერი შევწამლენი აბსოლუტურად. ხეხილი, ვაზი, ციტრუსი, კარტოფილი და რაც მითესია, სულ ყველაფერი შევწამლენი. თავობის ხელშეწყობა და ჩვენი მაქსიმალური ჩვენ ყველა ვიცით ჩვენ ეზოში რა პრობლემა და ის უნდა წაგეხმაროთ. ჩაერთე და გადაარჩინე მოსავალი.
Məlumatlandırma kampaniyası Marneurda sona çatdı. Bugün dövlət servislərindən və proqram haqqında geri gürcü millətinin məlumatlandırılma kampaniyasının yekun görüşü baş tutdu. Bugünkü görüş Maliyyə Nazirliyində mövcud olan yeniliklər və vergi sistemlərində olan islahatların nəzərdə keçirilməsi ilə bağlı idi. Kampaniyamız çərçivəsində görüşümüz Marneurda sona çatdı. Bugünkü görüş Maliyyə Nazirliyində mövcud olan yeniliklərin və vergi sistemlərində olan islahatların nəzərə keçirilməsi ilə bağlı idi. Bilirsiniz ki, dövlətimiz aktiv şəkildə islahatlar keçirir. Bunların hamısı biznesin inkişafı üçündür. Bugün kampaniya çərçivəsində növbəti üçüncü görüşüdür. Bu cür önəmli görüşlərin keçirilməsi üçün quberniyaya öz minnətdarlığımı bildirirəm. Görüşdə əhaliyə dövlətin etdiyi təkliflərlə bağlı məlumatlar çatdırıldı. Görüşdə Maliyyə Nazirliyi ilə dövlətin servislərindən danışıldı və vergilər kodeksinə edilən dəyişikliklərlə tanış olduq. Bu cür görüşlər biznesin başlaması eləcə də inkişaf üçün çox əlverişlidir. Bütün bunlar üçün quberniyaya və Nazirliyə təşəkkürümü bildirirəm. Qeyd edim ki, Marneuldə keçirilən bu görüşlər əhali arasında marağa səbəb oldu. Bu, Marneuli bələdiyyəsində keçirilən növbəti üçüncü görüşüdür. Kampaniyada başqa-başqa nazirliklərin nümayəndələri iştirak edirdi. Onlar əhaliyə dövlət servisləri və proqramları haqqında detallı şəkildə məlumat verdilər. Məlumatlandırma kampaniyası Kvemokartli bölgəsində artıq ikinci həftədir davam edir. Biz 7 bələdiyyədə görüşlər çərçivəsində bir neçə mövzuya toxunduq. Çalışacağıq ki, məlumatlandırma kampaniyası davamlı olsun. Bənzər kampaniya çərçivəsində görüşlər milli azlıqların kompakt yaşadığı Samsxə Cavaxiyyəti, Kaxiyyəti bölgəsində və Pankizidə keçiriləcək. Sevindiricidir ki, vergilər xidməti gömrük departamenti kampaniyaya qatılıb. Əhali kampaniya ilə çox maraqlandı. Yaxşı olar ki, bundan sonra bənzər tədbirlərə yenə qatılaq. Xatırladaq ki, məlumatlandırma kampaniyası bölgədə iyunun 11-də başladı və Kvemokartlinin 7 bələdiyyəsində keçirildi. Sözü gedən kampaniya Kvemokartli qubernatorunun təşəbbüsü ilə keçirildi və kampaniyada dəvətli qonaqlarla bərabər yerli öz idarə etməni nümayəndələr də iştirak edirdilər. Gürcüstanın Maliyyə Nazirliyinin İstintaq Xidmətinin əməkdaşları keçirilən operativ axtarışlar nəticəsində aksizsiz malın alıb saxlama və realizasiyasının 4 faktını aşkarlayıblar və faktlarla əlaqəli 3 şəxsi saxlayıblar. İstintaqın gedişatı zamanı bəlli oldu ki, Samegrelo yuxarı Svaneti bölgəsində realizasiya məqsədi ilə müxtəlif adlarda cəmdə 4360 qutu aksizsiz siqaret saxlayıblar və ötürüblər. 4-cü fakt isə Kvemokartli bölgəsində realizasiyaya hazırlanmış 2500 aksizsiz siqaret aşkar ediblər. Əldə olunan aksizsiz siqaretlərin ümumi bazar qiyməti 18 min laridir. İstintaq Gürcüstanın Cinayət Məcəlləsinin 200-cü maddəsinin 2-ci hissəsi ilə aparılır. Maddə 4 ildən 6 ilə də azadlıqdan məhrum etmə cəzasını nəzərdə tutur. Gürcüstanın Maliyyə Nazirliyinin İstintaq Xidmətinin əməkdaşları keçirilən operativ axtarışlar nəticəsində aksizsiz malın alıb saxlama və realizasiyasının 4 faktını aşkarlayıblar və faktlarla əlaqəli 3 şəxsi saxlayıblar. İstintaqın gedişatı zamanı bəlli oldu ki, Samegrelo yuxarı Svaneti bölgəsində realizasiya məqsədi ilə müxtəlif adlarda cəmdə 4360 qutu aksizsiz siqaret saxlayıblar və ötürüblər. 4-cü fakt isə Kvemokartli bölgəsində realizasiyaya hazırlanmış 2500 aksizsiz siqaret aşkar ediblər. Əldə olunan aksizsiz siqaretlərin ümumi bazar qiyməti 18 min laridir. İstintaq Gürcüstanın Cinayət Məcəlləsinin 200-cü maddəsinin 2-ci hissəsi ilə aparılır. Maddə 4 ildən 6 ilə də azadlıqdan məhrum etmə cəzasını nəzərdə tutur. Marneolinin İctimai Səhiyyə Mərkəzinin göstəricilərinə əsasən ilan dişləməsi 9 dəfə baş verib. İlan dişləyən xəstələrin əksəriyyəti Marneoli bələdiyyəsinin əhalisidir, qalanları isə Qardaban və Bolnisinin. İlan sancma hadisələri əsasən yay payız aylarında daha çox olur. Bu, ona görə bizdə ilan sancma hadisəsinə qarşı xüsusi zərdablar, sıvırıtqılar var. Bu sıvırıtqılar bizdə həmişə ehtiyat halında saxlanılır və bizim rayonda əsasən bununla məşğul olan xüsusi kabinet var ki,
Bunlar lansançma hadisesi oldu da həmin lansançma sancan xəstələrin müalicəsi həmin kabinetlərdə aparılıb. Bu AVS klinikasında və Kiyoq hospitalda yerləşir. Həmin xüsusi müalicə tələb olunur. Ona görə həmin kabinetlərdə bunun müalicəsi aparılır. Və həmin kabinetlər bizim tərəfimizdən ilan zəhərinə qarşı olan o xüsusi zərdab antikürcə adlanır. Bu antikürcə adlanan bir sivrotkadır. Həmin kabinetlər bizim tərəfimizdən təmin olunur. Həmişə orada ehtiyat halda saxlanılır həmin sivrotkalar. Lazım olduqda onlar xəstələrə vurulur. Həmçinin bizim öz səhiyyə mərkəzində də bu ehtiyat halında həmin antikürcə deyilən sivrotka saxlanılır. Antikürcədən başqa burada polivalent 5 ilan zəhərinə qarşı həmin iynələr bizim regionda əsasən 5 növ ilan sancma hadisəsi daha çox rast gəldiyinə görə həmin o sivrotkanın tərkibində həmin 5 növ ilanın zəhərlərinə qarşı sivrotka vardır. Deməli, bu ilin ərzində hal-hazırda bu ilin ərzində may ayında 5 nəfər, deməli, iyun ayında 4 nəfər ilan sancma hadisəsi olub. Bunun 6 nəfəri Manel rayonunun şəxsləridir, sakinləridir. Qalan 3 nəfər isə Qardaban və Bolnisdən. Yəni, burada bizim xüsusi kabinetlərimiz olduğuna görə başqa rayonlardan da bura müraciət edib müalicə alanlar olur. 2 nəfər qaçağandan da, qaçağan, 2 nəfər qaçağan dəmliyə görə arxı, Çerak bir bizim rayonun sakinləridir bunlar. Qardabanlar, Naxiduri kənd, Bolnisin deməli kəndindən var. Hadisələr deməli bu ərazidə olan insanlarda daha çox deməli bura yaxın ərazi olduğuna görə bizə müraciət edirlər bizim rayona. İlan dişləməsi zamanı Marneolinin İctimai Səhiyyə Mərkəzi ilan zəhərinə qarşı zərdabdan istifadə edir. İctimai Səhiyyə Mərkəzi müxtəlif xəstəxanalara zərdab verir. Marneoli Bələdiyyəsinin İctimai Kitabxanası görüş keçir. Gürcü əlifbası UNESCO tərəfindən Dünya İrsləri siyahısına daxil oldu. Son vaxtlarda 2014-cü il mədəni varislik Gürcü dilinin öyrənilməsinin Qoqabaşvili metodu ilə öyrənirdilər və 2016-cı ildə Gürcü əlifbasının 3 növünün mədəni mövcudluğunu UNESCO tanıdı və Dünya İrsləri siyahısına əlavə etdi. Bugünkü görüş bununla bağlı idi. Bu bizim fəxrimizdir ki, Gürcü dili bəşəriyyətin mədəni irslərinin siyahısındadır. Görüşə Rustavelinin İctimai Dil Siyasətinin sədri, akademik Avtandil Arabuli, Rustavelinin İctimai Təhsil Komitetinin sədri, Profesor Georgi Qoqolaşvili, Kalaktiyon Davidzenin Premier Laureatı şair David qatılmışdır. Tədbirə eləcə də müxtəlif sahələrin əməkdaşları, müəllimlər və kitabxananın əməkdaşları qatılmışdı. Bugünkü konferansın mövzusu bizim üçün yeni deyil, lakin eşidəndə ki, Gürcü əlifbası UNESCO-nun Dünya Mədəniyyətinin xəzinəsi siyahısına daxil oldu, çox şad oldum. Əlbəttə ki, bununla fəxr edirəm. Bugünkü görüş çox əhəmiyyətlidir. Daha dəqiq məlumat aldıq. Ofeliya Əskərovaya yardım etmək məqsədi ilə növbəti xeyriyyə aksiyası baş tutdu. Sadaqlı kəndində taekvando ilə məşğul olan idmançılar Ofeliya üçün məşqlər keçirdilər. Taekvandoçuların topladığı məbləğ Ofeliya Əskərovanın ailəsinə verildi. Ofeliya xanıma dəstək olmaq üçün. Məqsədimiz oydu ki, uşaqlarımız yığaq, bütün hamı birlikdə Ofeliya xanıma dəstək olmaq üçün. Çox sağ olun deyirəm. Bugünkü günü bizləri burada bildiyiniz kimi bizim bir məqsədimiz sadaqlı olaraq odur ki, bugünkü günü ağırlı, acılı, təsirli gündə olan, çox çətin vəziyyətdə olan Ofeliya Əskərovaya görə yığışmışıq. Və mən bugünkü günü bir elimizin birlik, bərabərlik adından mən Ofeliya Əskərovaya xeyir dualar edirəm. Allah ona şəfa versin və Samir Bediyevdən də Allah razı olsun. Burada gördüyümüz o komanda, onun bu məşqçilər onun komandasıdır.
Elə bugün Tengiz Naveriyani adına idman məktəbinin cüdoçuları xeyriyə aksiyası çərçivəsində məbləğ toplayaraq Ofeliya Əskərovanın ailəsinə təqdim etdilər. Xeyriyə aksiyasına Tengiz Naveriyani adına idman məktəbi olaraq biz də qoşulduq. İdmançılarımıza və onların valideynlərinə xeyriyə aksiyasında iştirak etdikləri üçün təşəkkür edirəm.